Biz de buradan bir tam 15'te 11 kəsrini dövrü 10'luk kəsr çəkisində göstərməyimizi istəyir. Birinci tamla kəsr hissəni ayırırıq. Bərabərdir 1 plus sürəti məxrəcə bölürük. 11 bölünsün 15. 11'i 15'e bölməliyik. 11 bölünsün 15. 11 15'te 0 dəfə düşür. Ve 11'in yanına bir sıfır getirdi. Bu da təqribim 2 dəfə düşer. 8 dəfə olmaz, 7 dəfə. 105. 5. Ne olacak? Yine burada 5'in yanına bir sıfır getirir. 50, 15'den 2 dəfə düşür. 3 dəfə. 45. 5. Yine böyle 3, 3, 3, 3, 7 de görürsen yine tekrarlanır. Yine 5 kalır. Ne olacak bu? 1 plus hemen bu kesir ne oldu? 0 tam 7 dövrede 3. Bizim kesirimiz olacak 1 tam 7, 3. Böyle.